Sumqayıt şəhərinin abadlaşdırılması və dənizkənarı parkın salınması üçün müxtəlif təyinatlı materiallar satan bir qrup sahibkarlar üçüncü dəfə Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçiriblər. Onlar Kanal 12 müxbiri Teymur Kərimova bildiriblər ki, artıq gedəcək başqa ünvan qalmayıb. Qeyd edək ki, sözü gedən obyektlərin tikintisi zamanı Sumqayıt İcra Hakimiyyətində deyiblər ki, onlardan alınan materialların pulu qəpiyinə qədər ödəniləcək. Amma o gündən bu günə sahibkarlar evlərinə çörək almağa belə qəpik tapmırlar. İddia edirlər ki, Prezident Administrasiyasında onları qəbul edən nümayəndələr Sumqayıt İcra Hakimiyyətinə getməyə məsləhət görsələr də həmişəki kimi heç bir faydası olmayıb. Artıq Sumqayıtın icra başçısı Zakir Fərəcovun və onun tabeliyində olan digər məmurların onların pullarını ödəməsindən belə demək mümkünsə əllərini üzüblər. Deyirlər ki, tək istəyimiz səsimizin İlham Əliyevə çatmasıdır. İnanırıq ki, Prezident problemimizi həll edəcək. Bir neçə müddət ki, Prezident aparatına müraciət edirsiniz. Ardısa 3 aydır. Prezident aparatından göndərirlər ki, gedin icraya veriləcək pullarınız. İcraya da gedirik, gündə bir müavin qəbul eləyir. Bu dediyin sözü başqası səhər qəbul eləyən o demir. Biri gəlir deyir veriləcək, biri deyir müqayisə tutulub. Qoy müqayisə instantant getsin, onun əmlakı satışa çıxarılacaq, ondan sonra sizin pulunuz ödənəcək. Halbuki müqayisə burada ola ola, icra başçı sözü dedi ki, bizim uşaqların yanında şəxsən mənim yanımda maşını saxladı, dedi ki, sən işdə tamamla yol qırağı idi. Gəlib gedəndə görünür bura. Tamamla sizin pulunuzu mən özüm şəxsən verəcəm. İndi atırlar müqayisə müəllimin bir boynuna ki, o verməlidir. Bəli, müqayisə də həbsdədir. İcra müavinləri də deyir ki, əgər ola o deyir istintaq gedəcək bir neçə ay. Onun əmlakı satışa çıxarılacaq. Ona kim bəs biz nə etməliyik? Biz fəhlə adamıq, ailəmiz çörək pulu oradan qazanmışıq. Bütün yay orada işləmişik. Bizə icra başçının nümayəndələri deyirlər ki, siz təxribat edirsiniz. Biz qanun qarşısında deyirik ki, bizə qanunla cavab verin. Qanun qarşısında, qanundan kənara çıxmayın. Tapdalayırsınız, düşün aşağı. Prezidentə də səsimizi çatdırmaq istəyir, cənab prezident. Biz sizin həmsə dəstəkçi bu fəhlə sinifi olur. Sizin bütün işlərinizi görən biz olmuşuq. Amma bizi də bu zirədə xahiş edirəm, bizə kömək edirlər. Qardaş, biz ora materiallar vermişik bu iş adamların adından danışıram. Sadəcə olaraq 2-3 dəfə, 3 dəfə gəldik bu prezident aparatına, bizi göndərdilər icra hakimiyyətini qəbuluna. Faiq müəllim də qəbul elədi, Fəzail müəllim də qəbul elədi. Təzədən bizi başımıza oyun açırlar, vermirlər. Sadəcə olaraq bir mənalı surətdə dedi ki, Faiq müəllim deyir ki, vermirik. Budur sözü. Müqayisə müəllim çıxar, araşdıraraq eləyərik, belə ölçülər, piçilər. İcra hakimiyyəti nə qədər ölçüb biçməlidir oranı? Bir yeri nə qədər ölçməlidirlər? Sumqayıt şəhərində işləmişik, abadlıq işində. Dəniz qırağı bulvarda işləmişəm. İşləmişik, indi pulumuzu alamırıq. Bizi 6 aydır alladırlar. Bugün gedin, sabah gəlin, bugün gedin. Axırıncı səfər getdik pulumuzu aldıq. Dedilər ki, ayın 8-i gəlin, pulumuzun hamısı veriləcək. İndi gəlmişik, hamı rayondan gəlib, heç kim burada qalan deyil. Gəlmişik, indi bizim qabağımıza gündə bir nəfər çıxardırlar. Bizə verməlidirlər 4 nəfəri, 6300 pulum qalır. İndi də o mənlə gələnlər də məndən istəyirlər. Perusalım İrəli, Sumqayıt bulvarında beton işlərinə baxmışam və 27.500 manat alacağım var 6 nəfərə. Yəni evə gedə bilmirəm. Yəni evə gedirəm, kimi ki gətirmişəm özümdən. Mən yığılarçı deyirlər bilmirəm, mənim pulumu gətirir. Gedirik Sumqayıtın icra hakimiyyətinin yanına, deyirlər ki, müqayis müəllimlikdir. Müqayis müəllim də tutulub içəridədir. Bəs müqayis müəllimini gətirən adam bilmirdi ki, bu insan necə insandır, bir araşdırın, bir belə pul bunun adına oturulacaq, bir belə insanları o işlədəcək. Heç nə araşdırmamış, götürüb indi də basıblar içəri, deyirlər ki, yoxdur burada. Bəs bir məlumat var ki, o müqayis dedikləri şəxs 4 milyonla pul verilibdir, ancaq o 4 milyon yarım pul xərcləyibdir. Yəni onun da verəcəyi yox, sadəcə onu da işitdiyimizə görə günahsız tutublar. Yəni günahsız tutublar, yəni biz də işitdiyimizə görə günahsız tutublar. Gəl ki, ona pul verilib, o da bizə vermir. İcra hakimiyyətində biz işi dayandırmışıq, yəni işləmirdik. İcra hakimiyyətindən bir dənə nümayəndə gəldi Mavini. Dedi ki, işləyin, pulu sizə biz verəcəyik. Nə bizə baxan var, gedirik Sumqayıtın icra hakimiyyətinin qabağında durub, polislər qabağımızı kəsir, ağaçlıqda gizlədir bizi, deyir ki, olmaz, qadağandır bura girməyə. Gedin ara, gedirsiniz, gedin. Belə də yığışıb, bu ələnədir ki, bu gördüyünüz ki, 10% deyir, orada işlədiyin. İnsanlar var ki, zəng gəlir, deyir ki, qardaş, valla gələ bilmirəm, yol pulum yoxdur. Deyir ki, kör almağa pulum yoxdur, nəyin üçün yol pulu?
Burada ki, yığışmışıq, gəlmişik, bura durmuşuq, burada deyirlər ki, təxribat törədirsiniz. Olmaz belə yığışma. Biz nə? Biz təxribat törətmirik, biz öz haqqımızı istəyirik. Biz işləmişik. İndi qəbula girən oldu burdan? Girdik, deyirlər ki, gedin, araşdırılacaq. O üçün bizlik deyirik, bizim pulumuzu verilsinlər, sonra nə araşdırırlar, araşdırsınlar. Sonda onu da qeyd edək ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.